Salam, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalanda çox hündür quru ərazidə belə bir iki otaqlı həyət evi çəkib göstərirəm. Bu evimizin həyət hissəsidir. Küçəsi də asfaltdır, baxın gördüyünüz kimi. Asfalt küçədir. Qapıda da maşın saxlamaq olur. Hazırda da saxlamışıq da, yəni problem deyil, düz qapının ağzında maşın saxlamağa yeri də var. Evimiz təcili satılır 31 min manata. Bax bu sanitar qovşağıdır. Burada girəndə. Bax belə bir iki həyət var, üstünü də bağlaya bilərsiniz ayrıca. Tam təmirlidir. Bax girəndə belə bir mətbəx koridor hissədir. Buradan mətbəxi də ayırmaq olar. Hal-hazırda açıq vəziyyətdə qalıb. Burada yerləşir bizim stalovu, arxada da yerləşir bizim bu bir otağımız, arxada da yerləşir yataq otağımız. Bu da evimizin yataq otağıdır. Görürsünüz. Tam təmir olunub, kombi xətləri də işlənilib, hamısı. Qiyməti 31 min manata, real alıcıya da endirim olacaq. Çox təcili satılır. Telefon nömrəmiz səhifədə qeyd olunub, buyurub əlaqə saxlaya bilərsiniz. Sağ olun.